Axşamınız xeyir olsun əziz izləyicilər. Xoş gördük hər birinizi. Canlı yayımda mən Natiq Əmrovam. Məlumat verim ki, bu yayım Azadlıq qəzetinin Facebook səhifəsində canlı yayımdadır. Eyni zamanda biz yeni bir YouTube kanalı yaratmışıq. Onu status yerində siz görürsüz. Yayımın gedişi zamanı şərh hissəsinə də atacağam. Bu bizim yeni kanalımızdır. Azadlıq qəzetinin ənənəvi kanalı. Canlı yayın üçün hələ ki yaramır. Ona görə biz alternativ bir kanalı yaratmışıq. Siz oradan izləyə bilərsiniz və çox xahiş edirəm ki, həmin YouTube kanalına da üzv olasınız, dostlarınızla paylaşasınız ki, insanlarımız xəbər tutsun. Başqa bir məlumat bizim yayınla bağlı ondan ibarətdir ki, bizim bu proqram, bu müzakirələr təkcə YouTube və Facebook səhifəsində getmir. Növbəti gün həmin bu proqramı biz Turan televiziyasında nümayiş etdiririk və bu biraz çaşqınlıq yaradır. Hansı çaşqınlıq? Televiziyada yayımı izləyən bizim hörmətli tamaşaçılar bizim WhatsApp nömrəmizə zəng edir, yayıma qoşulmaq istəyir, amma mən başa düşürəm ki, onlar fərqində deyirlər ki, o yayım canlı deyil. Yəni bu proqramı televiziya ilə kim izləyəcəksə bilsin ki, onlar canlı yayıma baxmırlar. Canlı yayımı izləmək üçün hər gün Bakı vaxtı ilə saat 10-da bizim burada təqdim etdiyimiz YouTube kanalımıza, eyni zamanda Facebook səhifəmizə baş çəkə bilərlər. Və bu elanı da çox xahiş edərdim ki, öz ətrafınızla paylaşasınız. Bugün bizim mövzumuz polis zəngləri xalqı qorxuda bildimidir. Eyni zamanda ikinci bir sual seçmişəm ki, hökumət mitinqlər arasındakı ardıcıllığı pozduğu üçün biz ruhdan düşməliyik, yoxsa növbəti fürsəti gözləyib daha böyük izdihamla meydana çıxmalıyıq. Bu iki sualla bağlı sizin imkanınız var ki, hər iki yerdə, YouTube-da, Facebook-da fikirlərinizi, şərhlərinizi yazasınız. Eyni zamanda efirdə gördüyünüz WhatsApp nömrəmizə zəng edib bu suallarla bağlı qeydlərinizi, fikirlərinizi bizim tamaşaçılarla, izləyicilərlə paylaşa, bölüşə bilərsiniz. Mənim hələlik bir neçə qeydim var bu mövzu ilə bağlı. Əvvəlcə istərdim ki, mən öz sözlərimi deyim, sonra sizin də fikirlərinizi oxuyacağım, zənglərinizi qəbul edəcəm, şərhlərinizi səsləndirəcəm. Mənim rəyim bundan ibarətdir ki, bəli, Azərbaycan hakimiyyəti ayın 19-unda, yanvarın 19-unda müxalifətin Milli Şuranın keçirdiyi mitinqdən çox böyük təlaş, qorxu yaşayıb və o bu gün də davam edir. Uzun illərdən sonra xalqın gücünü meydanlarda görən hakimiyyət, eləcə də sosial şəbəkələrdə bu müzakirələrə şahid olan insanlar, hakimiyyətdəki insanlar böyük bir qorxu içindədirlər, təşviş içindədirlər. Amma çox təəssüf ki, bu qorxu müsbət plan almayıb. Yəni çox təəssüf ki, hakimiyyət xalqın bu etirazından da düzgün nəticə çıxartmır. İstəyirlər ki, insanları qorxutsunlar. Yəni özləri çox böyük qorxu keçirdiyindən xalqı qorxutmaq istəyirlər. Buna nə qədər nail olacaqlar, nail olmayacaqlar, Azərbaycan xalqı qərar verəcək. Mənim inanım budur ki, artıq tilsim sınıb, buz sınıb. İstəsələr də belə, çalışsalar da belə, o qorxunu, o məyusluğu, özünə inamsızlığı yenidən bizim insanlarımıza yaşada bilməyəcəklər. İndi Azərbaycan hakimiyyətinin əlində yeganə vasitə polisdir. Polis vasitəsilə istəyir ki, bu siyasi meydandakı sahmanı düzəltsin, kontrolunu alsın. Bundan ötürü də mitingə gedən insanların bir çoxuna, bəzilərinə zənglər edirlər. Mənim düşüncəm, aldığım informasiyalar, təhlil ondan ibarətdir ki, hakimiyyət çox istəsə də o mitingə qatılanların hamısını nəzarətdə saxlayıb, onlara zəng edib, izahat alıb, onlarla profilaktik iş aparmağı bacarmayıb. Buna onların fiziki qüvvəsi də çatmır. Yəni Azərbaycan polisi iş istəsə də belə, Azərbaycan hakimiyyəti istəsə də belə, mitingə çıxmış 25 min insanla danışmaq, onlara zəng eləmək, onların izahatlarını almaq mümkün deyil. Fiziki cəhətdən bunu çatdıra bilməzlər. Elementar bir hesablama edək. Siz də qoşula bilərsiniz mənim bu hesablamama paralel qaydada. Bakıda 11 rayon var. Onların hər birinin uzaq başı 300 işçisi var. Mühafizə polisin, çevik polis alayın, hətta post patrolu da bura əlavə eləsək, Bakı polisinin
sayı 10 minə çatmır. Yəni o bu heyətin içərisində anbar polisin anbarlarından tutmuş katibəsinə qədər, sıravi serjantından tutmuş generalına qədər hər kəs bu 10 minin içərisindədir. İnsanlara zəng etmək, onları danışdırmaq, onları izahat almaq bu 10 minin hamısının işi deyil. Onların tutaq ki 10%-i, uzaqbaşı 20%-i bu işlə məşğul olurlar. Qalanlarının nə ona səlahiyyəti çatır, nə imkanı çatır, nə də başqa bir imkan var ki, onlar mitingə gələnlərlə bu şəkildə maraqlansın. Deməli, sadə hesablama ilə biz görə bilərik ki, Azərbaycan polisi istəsə belə, bu 25 min insanın hər birinə zəng edib, hər birindən söhbət aparıb, hər birindən izahat alıb, onları nəzarətdə saxlasın, bunu bacarmaz. Amma bacardıqları bir şey var, bunu etiraf etməliyik. Nələri bacarıblar? Mən burada WhatsApp nömrəmizi düzəldim, əzizləyicilər. Efirdə WhatsApp nömrəmizi görürsünüz. Siz də həmin nömrəyə zəng edib, birazdan fikirlərinizi çatdıra bilərsiniz. Bəzi insanlarımızın, bəzi yoldaşların təbliğatı ücbatından, Azərbaycan hakimiyyəti ona nail oldu ki, səhv təbliğatı ücbatından təbii ki, ona nail oldu ki, belə təəssürat yaransın ki, güya mitingə gedən hər kəsi çağırıb danışdırıblar, hər kəsdən izahat alıblar. Bu şey baş verməyib. Əvvəl izah etdiyim kimi bunu polis, hakimiyyət istəsəydi belə həyata keçirə bilməzdi. Fiziki cəhətdən buna imkanı çatmazdı. Yəni polisin minlərlə işi var, tapşırığı var, xidmət sahəsi var. Yəni istəsələr belə ki, bu ancaq bu insanlarla məşğul olsunlar, bunlar niyə mitingə gedib, onlardan izahat alsınlar. Onda bütün polis və hüquq mühafizə sistemi sarvat olardı, iflic olardı onların işi. Ona görə bunlar uzaqbaşı mənim hesablanma görə 5-4 minə insana bu vaxta qədər zəng eləyə bilirlər. Hələ bu rəqəm də böyükdür. Amma 4-5 insanın bu məsələləri danışması, deməsi, müzakirə etməsi bizim insanlarda belə təəssürat yarada bilib ki, hamı ilə danışıblar, hamı ilə müzakirə aparıblar, hamı ilə izahat alıblar. Belə olmayıb, belə olsa belə, yəni bu insanların polis idarəsinə çağırılması, onlara zəng edilməsi belə, bizə cəmiyyətin qorxmasının yox, hakimiyyətin qorxmasını sübut edir. Bu bir daha onu göstərir ki, Azərbaycan hakimiyyəti necə böyük talaş, həyəcan, qorxu içərisindədir. Bir müdrikin sözünü oxumuşdum, xatırladığım qədər onu sizə deyəcəm. Fikir bundan ibarət idi ki, bir insan başqa bir günahsız insanı öldürəndə biz o ölmüş insana acıyırıq. Ona ürəyimiz ağrıyır. Amma unuduruq ki, digəri, yəni o günahsız insanı öldürən də daha böyük bir bədbəxtçiliyə düçar oldu. O bədbəxtçiliyə ki, onun ömrü boyu üzərində qatil adı gəzəcək. O insanı öldürən, günahsız insanı öldürən insan ömrü boyu, nə qədər onun yaşı var, ömrü var, həyatı var, qatil adını üzərində gəzdirəcək, daim insanların lənəti onu təqib edəcək. Bu misalı mən həm də polis və cəmiyyət məsələsinə, bizim bu müxalif cəmiyyətin məsələsinə tətbiq edirəm. Azərbaycan polisi bu siyahıya almaqla, bu insanları çağırmaqla, etiraz edən insanları müəyyən etməklə həm də özün dəftərə yazır. Təkcə Azərbaycan polisi uçu taparmır, qeydiyyat aparmır. Bu qeydiyyat paralel gedir. Eyni zamanda o etirazçı insanlarla, xalqın sözün deyən insanlarla haqq hesab çəkən, onları qorxutmaq istəyən, onların adını siyahılara salmaq istəyən, hər hansı formada bu xalqın mübarizəsindən çəkindirmək istəyən polislər də bilsin ki, onlar da adların siyahıya salırlar. Və o heç də yaxşı siyahı deyil. Sabah Azərbaycanda demokratiya, azadlıq bərqərar olanda bu siyahlar üzə çıxacaq və məlum olacaq ki, hansı insanlar, hansı polislər, zabitlər adamlarımıza hədə qorxu gəlib, onları konstitusiyon hüquqlarından istifadədən məhrum edib, onları hədələyiblər və yaxud da onları bu azadlıq uğrunda mübarizədən çəkindirmək istəyiblər. Yəni, 21-ci əsrdir, internet dövrüdür,
Hər kəs diqqətli olmalıdır, xüsusən polisdə bu tapşırığı yerinə yetirən insanlar. Başa düşməliyik ki, polis bunu öz təşəbbüsü ilə, öz qəlbinin içərisindən gələn harayla eləmir. Onlara da tapşırıq verib. Prezident aparatı, Yeni Azərbaycan hakimiyyəti, öz qabiliyyətsizliyini, öz siyasi səriştəsizliyini polis vasitəsilə kompensasiya eləmək istəyir. Normalda hakim qüvvənin nümayəndələri, tərəfdarları çıxıb müxalifətin dediyi, səsləndirdiyi fikirlərə alternativ fikirlərin deməliydi. Televiziyalarda müzakirələr, debatlar təşkil edib müzakirə aparmalı idi ki, kimdir haqlı, bu insanlar nəyə görə etiraz edir, onların etirazının əsası var yoxsa yoxdur. Amma indi onlar dərin bir sükut içərisindədir. Deputatlarından tutmuş nazirlərinə qədər, prezidentlərinə qədər veriblər polisi qabaqlarına. Polisin arxasında gizləniblər, polisi özlərinə sipər eləyiblər və Azərbaycan polisinin siyasətlə məşğul olmasını əslində qanun qadağan edir. Polis haqqında qanunda, bizim qoşulduğumuz beynəlxalq paktlar da polisə müxalifətlə bu şəkildə davranmağa icazə vermir. Yəni bunu polis işçiləri bilir, biz də bilməliyik və onları qanuna hörmət etməyə dəvət etməliyik ki, heç bir polisin sən niyə müxalifətçisən, sən niyə müxalifətin mitinqinə qoşulursan, niyə görə etiraz edirsən, bu sualları qoymaq hüquqi səlahiyyəti yoxdur. Bunu hər birimiz bilsin. Polis bu yoldan siyasətə qarışır və bu qadağandır. Əziz izləyicilər, çalışın WhatsApp nömrəmizə mesaj göndərməyin. Mən baxıram ki, çoxlu mesajlar gəlir. Çünki mən sizinlə danışa-danışa WhatsApp-a baxa bilmirəm. Amma WhatsApp-a sizin zəng etmək imkanınız var. Zəng edin. Bu efirdə qoyduğumuz suallara bircə cavab axtaraq ki, bu zənglər nə idi, nəyə nail oldu, xalqı qorxuza bildi mi, bilmədi mi, bu mitinglər arasında fasilənin yaranması bizim məyusluğumuza, ruhdan düşməyimizə səbəb olmalıdır. Yoxsa daha bir stimul verməlidir ki, xalqımız daha böyük izdihamla növbəti mitinglərə çıxsın və sözünü desin. Bax, bu suallar ətrafında kimin fikri, rəyi olarsa efirə zəng edib deyə bilərim. Bugün aldığım başqa bir məlumat var ki, artıq polisin bu əməliyyatından rüsvay olan hakimiyyət başqa bir trio yaradır. Bildiyiniz kimi polisin bu zəngləri sosial şəbəkələrdə geniş yayıldı. İnsanlar ironiya tutdular, lağa qoydular. Bu səs yazıların beynəlxalq təşkilatlar da qeydə aldı və bu Azərbaycan hakimiyyəti üçün baş ağrısı vəd edir. Ona görə indi bir növbəti triom əlatıblar ki, məşğulluq idarələrindən mitinqə gedən insanlara zəng edirlər. Efirimizə zəng var əziz izləyicilər, mən onu cavablayayım, sonra fikrimizi davam elətdirəcəyik. Alo. Bəli, biraz uzadan danışın zəhmət olmasa. Axşamınız xeyir olsun. Zəhmət olmasa biraz da ucadan eşidirik sizi. Sizin bu sizin söylediğiniz fikirlere karşı öz fikrimi bildirmek istedim. Buyurun. İnsanları polisler düzgün çağırırlar, hedefler, hedef grubu gelirler, bazen hapis edirlər. Benim halka bir tane müracaatım var, sonra sizin de fikrinizi bilmek istedim bu fikirlerine karşı. Mesela bir bazı sıralı vatandaşı hapis edersen, düz o sıralı vatandaş da bu hakimiyyətlərin narazıdır, öz etirazını bildirir. Bir də var partiya üzvünü həbs eləyəsən. Partiya üzvünü həbs eləmək daha çox səs-küyə səbəb olur və daha çox ictimaiyyətin diqqətini cəlb edir. Amma sıravi üzvləri həbs eləmək bir qədər asan olur hökumətçi. Buna görə də mənim Azərbaycan xalqına məqsədli fikrim oldu ki, onlar siyasiləşsinlər, partiya üzv olsunlar, kütləviyə atsınlar və bununla da onlar hiss edəcəklər ki, arxasında partiya yoldaşları, partiya durur, partiya yoldaşları durur və onlar özlərini tənha hiss eləməyəcəklər. Ona görə də kütləvi sürətdə siyasiləşmək, partiyanın üzv olmaq və mübarizəni partiya daxilində aparmaq lazımdır. Və bunu sizin fikrinizi də bilmək istəyərdim buna. Təşəkkür edirəm, minnətdaram. Mən sizdən ayrılıram başqa sualınız yoxdursa və sizin qoyduğunuz məsələni də mən cavablamağa çalışacağam. Oldu, sağ olun. Təşəkkür edirəm.
Əziz izləyicilər, mən məlumat verim, bir o məsələni aydınlaşdıraq ki, bu mitinqdən sonra polisə çağırılanlar, yəni həbs olunanlar arasında heç bir sıravi insan yoxdur. Yəni bunu dəqiq xatırlayaq ki, dəqiq bilək ki, bizim həbs olunan insanlarımız ancaq mitinqin təşkilatçılarıdır. Azərbaycan Xalq Cəbhəsinin 40-a yaxın üzvüdür, Müsavat Partiyasından 2 nəfərdir və 2 başqa aktivistdir. Yəni bu məsələni aydınlaşdırdıq ki, həbs olunanlar sırasında sıravilər yoxdur. Bu bizim insanlar üçün bir məlumat olsun, əhəmiyyətli məlumat olsun ki, növbəti mitinqlərə çıxanda heç kim tərəddüd etməsin. Mən fikirlərimi davam edəcəm, bu efirimizə daha bir zəng var, onu da eşidək. Alo. Əleyküm salam, buyurun bəy. Bəli, buyurun, eşidirik. Çox doğrudur. Yəni biz ən azı qısa müddətdə biz gördük ki, xalqımızın bəlkə də 0,5% o meydanda var idi, yoxsa yox idi. Bəlkə də 0,2%. Amma təkcə bir etirazla nələrə nail olundu? Təşəkkür edirəm. Mənim növbəti sualım var. Sizə. Əzizlərə çox xahiş edirəm bu yayımları YouTube-da və Facebook-da paylaşmağa tənbəllik etməyin. Qoy daha çox insanlarımız bu müzakirədə iştirak etsin. Mənim özüm üçün də və hər birimiz üçün bu müzakirə maraqlıdır. Yəni ən azı buradan qənaətlərimiz yaransın. Bu polisə çağırılan insanlar da danışsın ki, orada onlarla necə danışıblar, təəssüratları nə yerdədir, hansı təsir qoyub onlara. Kimlərinsə başqa fikri varsa, onlar da səsləndirsin bilək. Və bizim birinci sualımız belədir. Bu polisin zəngləri sizcə xalqımızı qorxuda bildi, yoxsa yox? Müşahidələriniz nə deyir? Sizə, bəli. Bəli, sizədir. Bəli. O da müəyyən tədbirsə o insanları bir əngəlləmə yaratmışdır. Bəli. Amma o boyda da yəni daha bir böyük bir təsir oldu yox. Bir mən kəsə tanıdığım insanlar var ki, onlar həyatı boyda etmiş qaya basmış. Bəli. 26 yıl olan maşından hazırlaşdı və bir müddət kimi kimi yoxdur. Onları şəxsə mən özüm yana qoymadım ki, getmək ki, gedəsiz orada başladı bir kere polis bəlmə sözlər. Yəni bu lazım deyilsə, yəni ora çıxartır. Və kimsə gələk təxribat yaratar. Çünki demiş ya, yox, mitin olmayacaq. Bəli. Yəni sizin dediklərinizi belə ümumiləşdirə bilərəm ki, ola bilsin ki, müəyyən təcrübəsi siyasətə yeni qoşulan insanlara bu təsir göstərsin, amma əksəriyyət bu zənglərdən heç də nə qorxu, nə təlaş hissini. Çox doğrudur, çox haqlı məsələdir. Təşəkkür. İnsanlar bunu çölen imtihan meselesidir. Teşekkür ederim.
Əziz izləyicilər, burada şərhlər də yazılır. Məsələn, Amalia adlı bir izləyicimiz yazır ki, Natiq bəy, mitingdə iki telefonum da yanımda idi. Mitingi çəkirdim, amma məni polisə çağırmayırlar. Bu izləyicimizin yazdığı məsələ də bir daha onu sübut edir ki, heç də mitingə gedən insanların hamısını polis çağırıb, danışdırıb, onlardan izahat filan almayır. Və yeri gəlmişkən, izahat deyərkən nə izahat almış ki, bu konstitusion bir hüquqdur. Mitingə çağırılanlar da hüquqların bilən insanlardır. Cəmiyyətin ən fəal nümayəndələrdir. Onlar deyəcək ki, bizim bu tələblərimiz var idi, bu haqsızlıqlar var, biz onları dilə gətirmək üçün oraya getmişik. Qoy Azərbaycan polisi cavab versin ki, bu haqsızlığın, özbaşınalığın, işsizliyin, hüquqsuzluğun cavabı nədir? Qoy onlar əziyyət çəkib cavab verə bilirlərsə, versinlər. Daha bir izləyicimizi dinləyək. Alo. Salam bəy, axşamınız xeyir. Axşamınız xeyir olsun, buyurun. Mən bütün buradan Azərbaycan xalqını salamlayıram. Mən bunu bildirmək istəyirəm ki, bu mənim özümə də şəxsən. Bir Toz rayon baş polis rəisi Şirin Əsədov mənə zəng vurdu saat 10:20 radələrində. Axşam işdə saat 16:30 radələrində Sabunçu rayonu 14 nömrəli polis şöbəsindən mənə gəlsinlər. Abbasov zəng vurdu. Amma lazımı cavabı verdi mən onlara. Dedi ki, siz bunu etməklə xalqda qorxu xofu yaratırsınız. Əslində dedim, onu bilir ki, sizə bunu elə etdirən özləri rəzil olurlar. Xalq artıq dedim, durdura bilməyəcəksiniz. Bu bizi, bununla bizi qorxuza bilməyəcəksiniz. Biz dedim ki, bayrağımız davam edəcək. Ay xanım deyir, mən sizə bildirmədim ki, siz mitingə niyə getmişdiniz? Sizin de, nədir şikayətiniz? Dedim, şikayətim odur ki, ölkədəki bütün bu sosial vəziyyət, yaşam tərzi. Siz de müraciət etdiniz yox, bununla ötürür. Dedim, kime müraciət edək? Hansı müraciətdə bu ölkədə baxılıb ki, bizim de müraciətimizə baxılsın. Mən buradan sadəcə xalqımıza demək istəyirəm. Belə bir təxribatlar, belə eləməkləri hakimiyyətin özü qorxduğunu göstərir. Heç kim qorxmasın. Lazımlıq cavabı versələr, onlar üzəri geri adım atacaqlar. Mən ona səmimi deyirəm. Mən onlara bu qədər lazımlı cavabı vermişəm hər ikisinə də. Yəni sizdən soruşduqları bu idi ki, narazılığınız nədən ibarətdir? Elədirmi? Düz başa düşdüm. Mən onların məqsədim ki, mitingə getmişsiniz, sizin narazılığınız nədir? Bu, Sabunçu rayon polisinə zəng vuran Ergəsevər müəllimə deyir ki, xanım, siz orada təsadüfi keçirdiniz. Mitingə günü yoxsa mitingə getmişsiniz, sizin telefonun siqnal səsi düşüb. Dedim, yox, təsadüfi getməmişim, elə özüm getmişəm. Bilmək istəyirsən ki, dedim nədir? Mən dedim, elə bu mitingi təşkil edənlərdən biriyəm. O, bu təşkilatlardan da biriyəm. Başqa sözünüz var? Yox, dedi, elə mən bunu soruşmaq istəyirəm. Dedim, təşəkkürlər. Təşəkkürlər, çox minnətdaram. Bu kartda onlar bizim üzərimizə gətirib. Biz onların üzərində getirməliyik ki, onlar geri çəkilsinlər, geri addım atsınlar. Təşəkkürlər. Mənim bu izləyicinin dediyindən çıxartdığım qənaət bundan ibarət oldu ki, əslində polis də çalışır ki, bu insanları yola versin. Yəni, görürsünüzmü, deyirlər ki, siz oradan təsadüfi keçmişdinizmi? Yəni, adam desə ki, təsadüfi keçmişdim, o da protokola qeyd eləyəcək ki, onun mitingdə iştirak olmayıb və s. beləcə canını qutaracaq. Yəni, bu məsələ həm də onu göstərir ki, polis də bu məsələlərdən təngə gəlib. Salam əleyküm, bir dəqiqə icazə verin, mən söz... Bir dəqiqə icazə verin. Bir dəqiqə icazə verin, mən sözümü bitirim, sonra söz sizdədir. Əziz izləyicilər, bizim yanımda qısa bir problem yarandı, kəsinti yarandı. Ona görə ola bilər ki, bəzilərində belə təəssürat yaranar ki, veriliş bitib. Ona görə çox xahiş edirəm, paylaşın, dostlarınıza da xəbər verin. Bizim canlı yayın davam edir, bir saat biz davam edəcəyik bunu. İmkanınız var ki, siz də bizim efirimizə zəng edib, burada qoyduğumuz suallarla bağlı cavablarınızı, fikirlərinizi deyəsiniz. Alev, buyurun, eşdirik sizi. Natiq bəy, əvvəla salamlayıram həm sizi, həm də tamaşaçıları. Təşəkkür edirəm. Birinci olaraq, əvvəla sizə və digər ülkəni televiziyalarla fəaliyyət göstərən bütün bizim dəyərli insanlarımıza öz minnətdarlığımızı bildiririk burada. Bu, çox böyük işlər görürsünüz, ölçüyə gəlməyən. Təşəkkürlər, təşəkkürlər. Mövzu 19 yanvarla bağlıdır. 19 yanvarda Azərbaycan xalqı çıxdı meydana. Bu hakimiyyəti bir mənalı olaraq təlaş keçirməyə məcbur etdi. Ona görə də 26 yanvar mitinginə
dilemma karşısında kaldılar ki icazə versinlər ya verməsinlər. İcazə verməyib beynəlxalq və daxili ictimaiyyətin təpkisi ilə qanunlar pozduğuna görə oradan qarşı qarşıya qalmalıdırlar. Ya da ki, inandırım ki, 100 minlərlə üzrə qalmalıdır. Elə bir 19 yanvar hava yarattı, hava yarattı ki, deməli insanlarda həm qorxu hissi yoxa çıxdı. Həm özünə güvən, inanmış hissi yarandı və inanlı insanlar indiki Azərbaycanın rəzil vəziyyətindən çıxmaq üçün çıxış yolunu dinc etirazlarda olduğu dərk edədilər, qəbul edədilər. Digər tərəfdən, alo. Buyurun, buyurun, bəli, eşidirik, eşidiriksə, buyurun. Deməli, artıq bu xalq rejimə qarşı mübarizədə israrlıdır. Mitinglərlə bağlı bu günləri hakimiyyət icazə verməyə bilər. Növbəti bir razı. Həm də bir şey burada xüsusilə qeyd etmək istəyirəm. Mitinglə bağlı icazəyə ehtiyac yoxdur. Bunu hər kəs bilsin. İcra hakimiyyəti, yəni icra strukturlarla mitingləri razılaşdırırıq. Ki, hər hansı bir dövlət tədbiri olmasa, yəni bir səbəb, ciddi səbəb olmasa, icra hakimiyyəti borcudur ki, mitinglərin keçirilməsinə, insanların sərbəst toplaşmağına, öz sözlərini ifadə eləməyinə şərait yaradır. Bu hakimiyyətin bizim borcudur və konstitusiyanın insanlara verdiyi hüquqdur. Təşəkkür. Bəy, icazə verin, mən sizə bir sual verim, yəni efirimizə qoyduğumuz sualı. Bunun cavabını Azərbaycanda yaşayan, bu mitinglərə diqqət ayıran, ətrafını öyrənən bir şəxs kimi obyektiv cavabınızı istəyirəm. İnsanlara olan bu zənglər, polis tərəfindən olan zənglər, sizcə qorxunu yenidən bizim cəmiyyətin canına sala bilib, yoxsa yox? Qətiyyətlə deyirəm ki, yox. Tam qətiyyətlə. Çünki mən məsələn, əvvəldə saxladığım insanlar, polisə çağırılan, zəng olunan insanların hamısı ilə gündəlik görüşürəm, söhbət aparırıq. İnsanlar arasında müşahidələr aparırıq. Artıq Azərbaycan xalqı sırasında. Mən şəxsən özümə, mən çoxaltıda yaşayıram, Bakıdan 182 km məsafədə. Bakıdan 24-cü polis bölməsi mənə 3 dəfə zəng edir. Ki, mənə deyir ki, mərhum, siz 5 dəqiqəyə gələ bilərsiniz. Mən də onun əvvəl nəyi təklif edəm? Dedim, qardaş, mənim orada gəlməyim üçün ən azı 120-150 manat xərci lazımdır. O xərci siz mənə göndərsin, çatırsın, mən gələ bilərəm. O əvvəl duruqdu çaşqınlıqdan. Sonra dedi, pulu deyinirsən. Mən də dedim ki, qardaş, gündə vaxtı saat 9-10 qadələrdə mərdən girəm sən. 200 qorucuda 24-cü polis görməsin sən. Mən oranı tanımıram. Babamsı başına taksiyə dedim ki, mənə ona apar gətir. Məndən 80-100 manat pul istəyəcək. Bir de senin ölçün, ayağını yoktur, akıllı olan ölçün. Kardeş, diğer harcları var. Sen 150 manat mera harcımı gönder. Ben senin ulaştığı yerin senin sözümü diyelim. Şu an kanunda da adlandırayım. Teşekkür ederim. Şimdi insanların çoksunda bu, ümumiyyətlə, bizim, ben bu işin içinde çoksam olan adam diyorum. Ben çok böyle şeyler, mesela biraz ehemmiyetsiz görüyorum. Polis çağırdı, ne dediği, ne demedi. Çağırır derdi ki cevaplarını da alır. Bundan önce beni asan yok, kesen yok. Bu insanlar da bana başa düşmezdi ki, hukukunu dəqiq bilip onun arkasında bir yansın. Tələb edersin. Ondan önce seni asıp kesen yoktur. Teşekkür ederim ben. Teşekkür ederim, çok minnettarım. Mən indi bəzi dostlarımızın burada yazdığı şərhləri YouTube və Facebook-a yazdığı bəzi şərhləri oxumağa çalışım. Yasin Quliyev adlı izləyicimiz yazır ki, yazır. Natiq bəy, biz bezmişik. Polisdən qorxduq, nə bilim kimdən qorxduq. Xalq dirəşib, daha ölümdən də qorxmaq lazım deyil. Mən şəxsən ölməyə də hazıram, övladlarım azad yaşasın. Belə bir Yasin bəyin bizim sualımıza cavabı var. Mətanət Yusifov adlı izləyicimiz yazır ki, salam, vallahi mən mitinglərə baxanda iştirakçılardan çox polis gördüm. Azərbaycanda belə başa düşdüm ki, hər iki nəfərə bir polis düşür. Deməli, bu imiş məqsəd milləti qorxuda saxlamaq. Mən bu izləyicimizin qeydinə cavab verəcəm. Alo, xəttə gözləyən zəhmət olmasa, mən fikrimi bitirim. Deməli, Mətanət xanım bildirir ki, mitingi izləyib və onda belə təəssürat yaradım ki, Azərbaycanda
Hər iki nəfərə bir polis düşüb. Əziz izləyicilər, bu mifdir. Bəli, Azərbaycan polis dövlətidir. Siyasi işlərin çoxun Azərbaycan hakimiyyəti polis vasitəsilə görməyə çalışır, amma biz bilməliyik ki, polisin sayı məhduddur. Mən bayaq dedim. Bakıda 10 min cəmi polis var. Süpürgəçisi ilə, şoförü ilə, katibətçisi ilə, nə bilim, kargüzərçisi ilə bir yerdə. Yəni 10 milyonluq insanın qarşısında heç bir polis tab gətirə bilməz. Güc göstərə bilməz və biz nəzərə almalıyıq ki, bu polislərin hamısı Azərbaycan xalqına düşmən kəsilmiş insanlar deyil ki, bunların içərisində də vicdanlı, dürüst, qanunsevər, ölkəmizdə ədalətin qurulmasını istəyən insanlar var. Mən əminəm ki, siz nə qədər təngə gəlmişsinizsə, o polislər də o qədər təngə gəlib. Və bizim izləyicilərimizə olan zənglərlə münasibəti də biz dəqiq analiz eləsək, görərik ki, o polislərin çoxu can dərdi zəng edib. Onların çünki vəzifə qoyurlar borcuna ki, zəng elə. Görürsünüz, onlar zəng eləyib, bəzilərinə deyir ki, orada sən özün olubsan, yoxsa başqası olub, yoxsa oradan keçirmişsən. Yəni deyir ki, bir kəlmə mənə bir söz deyib, mən də bir bəhanə tapım ora qeyd eləyim ki, yox, olmayıb və s. Və çağırılan insanlardan soruşurlarsa ki, siz ora niyə getmişdiniz? Nə gözəl, deyin ora niyə getdiyiniz? Axıb siz ora uğurluğa getməmişsiniz, miting meydanında quldurluq etmək üçün, cinayət törətmək üçün getməmişsiniz. Konstitusiyon bir tədbir olub, onun tələbləri qanuni şəkildə öz əksini tapıb, insanlarımız azad yaşamaq istəyir, rifah içərisində yaşamaq istəyir, təngə gəlib rüşvətxorluqdan, yalandan, talandan, hüquqsuzluqdan, siyasi məhbusların varlığından, insanların şərlənməsindən, məhkəmələrimizdə, politimizdə, təhsil müəssisələrimizdə olan rüşvətdən insanlar bunu deməlidir və mitinqə də buna görə gedir. Polis bunu soruşursa, bu şəkildə də demək lazımdır. Qoy onlar protokollaşdırsınlar, yazsınlar və prezident aparatına göndərsinlər ki, bu qədər insan dəli olmayıb. Bu qədər insan sizlərin dediyi kimi xaricdən maliyyələşmir. Bu insanlar normal, azad yaşamaq istəyir, balalarına bir tikə çörəyə qazanmaq istəyir. Pulu olanı, pulu çörəyə olan, işi olanlar da istəyir ki, başqa demokratik ölkələrdəki kimi azaz bizneslərin bura bilsinlər. Onlara müdaxilə olunmasın, onlardan Heydər Əliyev fonduna, digər fondlara, icra hakimiyyətlərinin fonduna, zorakılıq yolu ilə, hədə-qorxu yolu ilə pul alıb onların boğazına şərik olmasınlar. Bütün bunları demək, səsləndirmək lazımdır. Nə qədər biz susacıqsa, hakimiyyətin azğınlığı bir o qədər artacaq. İzləyicimizi eşitək. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Batıq bəy, sizin qoyduğunuz məqələyə əlavələr, mən də öz fikrimi bildirmək istəyirəm. Əlbəttə ki, əl kimi, əl var, bizim iştirakçısı kimi mənə də zəng gəlmişdilər. Və mən bilirdim nə niyyətlə zəng gəlir. Və ona görə də elə ilk ağızlar asan kimi, ilk iştirakçılarla mən dedim ki, heç də narahat olmayın, mənə artıq suallar verməyin. Çünki mən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini qurtarmışam, jurnalistəm mən. İnsanlar ağzından danışanda biləm nə danışırlar. Dedim, bəli, mən mitingdə iştirak eləmişim. Dedim, siz niyə oğurluqdan qorxub, oğurluqdan qorxursunuz? Biz niyə haqq sözümüzü deməkdən qorxmalıyıq? Mən onları məntiq qarşısında qoydum. Dedim, mən mitingdə gedirəm, getmişəm, gedəcəm də. Mənim evladım da gedəcək, sabah nəvəm də gedəcək. Haqq sözüm çatdırmaq üçün insan heç nədən qorxmamalıdır. Bugün siyasi məhbuslar var. Bugünləri cavan gənclər günüdür, bizim dostlarımız hamısı da müəqqəti tədrisxanadadırlar. Onlar heç qorxmurlar. Bu günləri Facebook səhifələrində onları apellyasiya məhkəməsində aparırlar. Hamısı pozalar verirlər, gözəl belə fərəhlə, nə bilim belə ürəklə, nə bilim belə qorxmaması kimi xalqa mesaj göndərirlər ki, biz qorxmuruq. Onlar da utansınlar, hakimiyyət utansın, görsünlər ki, bu gəncləri biz tuturuq, həbs edirik, bunlar qorxmurlar. Ona görə də bu xalqın, o hakimiyyətin bizə olan zəngləri, polislərin bizə olan zəngləri. Yəni, mən söhbət məndən getirir, mənim ətrafımda. Bəli, mənim elə sualım ondan ibarətdir ki, sizin indi özünüzün, hüquqlarını bilən insan kimi polisə verdiyiniz cavab aydın və yaxşı qiymətə layiq bir hadisədir. Bəs başqaları tanıdığınız insanlar necə reaksiya veriblər? Onlar, o zənglər həmin insanlarda qorxunu, xofu yarada gücləndirə bilibmi? Natiq bəy, mən yəni məlumat sizə çatdırım ki, mən özüm Avropa çempionuyam boks üzrə. Bəli. Mənim ətrafım idmançılarda çoxsu da. Yəni onlar mənə iraq bildirdilər ki, siz növbəti mitinqə niyə çıxmadınız? Onlar mənə iraq bildirdilər ki, qorxdunuz.
İndi əslində biraz idmanların siyasətdən uzaqlardı, öz büyüsünüz. Təbii. Yəni, siyasət başlayacağım ki, yəni, təxribasının qarşısına almalısın falan filan. Yəni, Əli Kərimli çox gözəl mövqü boyda ortalığa, yəni, dünya atlamadı. Yəni, biz onu boşa salırıq. Yox, əslində onlar zəyi, haqqı bilək, siz qorxdunuz. Yox, onlar qorxmurlar heç nədən. Çünki, bilirsiniz, xalqa qarşı o qədər etdikləri zülümləri hamı görürsünüz. Sərtlər siyasi parti üzvləri deyil ki, bu sadə xalqa bu günləri hamının qarşı döyüləcək. Bu gün, da ki, Natiq Əbilovun, bu gün Qənimət Zahidin, bu gün Əli Kərimlinin qarşı döyüləcək. Bu günləri sadə vətəndaşın bilə qarşı döyüləcək. Təşəkkür. Qarşının döyülməsi dəmirsinizsə, bu gün sizin oğlunuzun şəhərləniyib, bu gün işgəncələrə məruz qalması istəmirsinizsə, bu gün partiyalaşmıyor, amma xalqın yanında olur, meydanlarda olur. Boşuysan, qoy meydanlarda olsunlar, bizə dəstək olsunlar, öz taliləri üçün. Bax, bu gün gənclər günüdür, bu gün gənclər günüdür. Hansı güclə axıqlar öz evlatlarının üzərinə baxırlar, hansı gələcəyi qoyurlar evlatları isim, hansı gənclikdən danışılır. Bizim gənciliyimizin, keçmişimiz də, gənciliyimiz də bu iqtidar tərəfindən oğurlanır. Biz evlatlarımızın yüzünə baxa bilmirik. Bir ata kimi, bir valideyn kimi. Valla mən evladımın yüzünə baxa bilmirəm. İnsandırız. Axı, biz olaraq hansı vətənə qoyub gedirik? Hansı vətənə? Bizim bu vətəndə ölməyə üzvümüz də yoxdur. Hansı yüzünə bizi bu torbağa bastırsınlar? Təşəkkür edirəm bəy. İcazə verin, digər izləyicilərimizin də zəngini qəbul edək. Minnətdaram. Efirə zəng edən hər bir izləyiciyə minnətdaram və dostlar, çox xahiş edirəm ki, daha çox insanı dinləmə imkanımız olması üçün maksimum korrekt şəkildə fikirlərimizi deyək ki, çox adam daha danışa bilsə. Daha bir zəngi qəbul edək. Alo? Axşamınız xeyir olsun, Natiq Bey. Axşamınız xeyir. Natiq Bey, mənim bir iki kəlmə polislərin o zəngi ilə əlaqədə bir iki söz söyləyəcəm, mənim imkanlarsam. Buyurun, buyurun, əlbəttə ki, siz efirdəsiniz. Demək, mənim sözüm bu polislərin zəngilətib cəmaatı narahat eləməklə əlaqədar onlara bir iki şey söyləyəcəm. Yaxşı, deyirsiniz, bu insanlara zəngilib, deyirsiniz ki, mitinglərə niyə gəlmişsiniz, niyə görə gidib orada iştirak eləmişsiniz. İnsanlar dərdim deyir ki, biz dərdimizin işsizliyin ucubatından gedib mitingə çıxırıq, iş tələb eləyirik, haqq tələb eləyirik. Yaxşı, bəs bu dövlət idarələrinin qarşısına ilişib iş tələb eləyəndə, haqqları biləndə, niyə onlar bugün qalib qovuyurduz ki? Gözəl. İndi onlar da zəngilib. Gözəl dediniz. Çox gözəl dediniz. O el arasında bir söz var, o polislər bir şey ödümə salıblar. El arasında bir söz olaraq nə deyirdilər əvvəllər. Bu da həyətə göndər, bu qapıya göndər, o qapıya göndər. İnsanlar da özü göz salırlar. Bunlar düşən özlərinin bir insanlığı, mənəviyyatı, biraz düz istəyirəm, mən bir aşıya çıxacam. Mənəviyyatı yoxdur ki, bizi gör nə hava qoyurlar, nə günlərə salırlar. Nə olsa ki, sən dövlət qulluğunda durumsan, axı qanun çərçivəsində bu insanların konstitusiyon hüququdur bu öz etirazlarını bildirmək. Yaxşı, bütün dünyanın nəzərə almadığı üçün, insanların haqqlarını nəzərə almadığı üçün. İndi də bir sözünə keçiblər, bu, mən deyərdim, bunlar onunla oynayırlar, şey, bu gənclərə bir şey düşürlər bunlar. Gənc uşaqlara, tələbələrə, onları sarılıb, məsələn, inzibati cəzalar verirlər, nəqli sorğusal edirlər. Ah, bu gənclərdir, bunların gələcəyi nəzindən alınsın, tədrisin təhsilin nəzindən alınsın, sizə məhz eləmədik bunlar. Qoca-qoca kişiləri yığmış sonra nazirliyə 1080 yaşı var, 1090 yaşı var, 25-30 ildir bunlar vəzifədədirlər. Bir də uşaq məktəbi qutarır, üniversitinin daxil olur, pulla soyulur, puldan, vardan, dövlətdən çıxırlar, diplomalılar, iş verirlər, ya taksi sürürlər, ya yol qırağına alıver edirlər, pazarlarda işləyirlər. Yəni bu insanların təhsilini nəzindən almışsınız, indi başlayırsınız ki, bunlara siz mitingə niyə gedirsiniz, neyinizi bunlarla oynayırlar, vallahi. Uşaqlar, bunlar gənclərdirlər, bunların, yəni bunlarla oyun oynamayın siz. Bunlar elə bir ki, bütün nəzərdir, bunlar bir benzin, bir sıçka saldırlar, bunlar dövlətə almasına aparacaqlar. Gənclərlə oyun oynamayın siz. O günə bir seyrana qızımızı aparırlar, polis şöbəsini aparırlar. İndi mənim orada bəzi məsələlər var, indi onları aydınlıq getirmək lazımdır. Haqqın tələb eləyir, atasının haqqın tələb eləyir, haqqın tələb eləyir. Uşağın ne gerek konuş şövbəsinə aparırlar, kız uşağın özlə. Bu cəmiyyətə böyük zərbədir, insanlarımıza böyük psixoloji zərbədir bunlar. Bunlar anlamır, bunlar neyin illər, neyinə məşğuldurlar. Yəsən, mən dəyər eləyəsin, bu radikal bir qrupla qoşuq başında keçəndən sonra bunları qarşıda alam məcələ. Təşəkkür, bəy, bəy icazə verin. Bəy, alo. Təşəkkür Mən təşəkkür edirəm, bir sualım var, xahiş edirəm onu dinləyin.
Əziz izləyicilər, xahiş edirəm, yayımı paylaşın dostlarınızla. YouTube-da bizim yayım yeni kanaldadır, onu elan etmişəm, şərh bölməsində var. Onu dostlarınıza çatdırın, çünki mən bilirəm ki, bəzi bizim izləyicilər Facebook istifadə eləmir, ancaq YouTube-dan izləyir. O insanlara çatdırın bizim yeni kanalımızı və yeni ünvanımıza, yeni YouTube kanalımıza abunə olun, paylaşın ki, daha çox insanlar xəbər tutsun. Şərhlər yazırsınız, mən şərhləri də davam elətdirəcəm. Dəyərli bəy, çox maraqlı qeydləriniz oldu, minnətdaram. Bizim efirdə belə bir sual var, ona da sizin cavabınızı eşitmək istərdim. Sual belədir. Hökumət mitinglərin arasındakı ardıcıllığı pozduğu üçün biz azərbaycanlılar ruhdan düşməliyik, yoxsa növbəti fürsəti gözləyib daha böyük izdihamla meydanlara çıxmalıyıq? Bu barədə də zəhmət olmasa qısaca bir fikrinizi bildirin. Nafik bəy, bu mitinglər haqqında da yaxşı qeyd eləmiş, mən o haqqda o məsələyə toxunacaqdım. Mitinglərin arasını hökumət pozduqda, yəni bu icazə vermədikdə, böyük yanlışlıqlar yol verdilər. Çünki onlar heç olmasa ölkə daxilində bu çoxud rəftarları eləyirdilər insanlarla. Bunu yəni dünya, Avropa Şurası, Qərb mətbuatına deyək, yəni bütün dünyaya çatdırdılar ki, bunlar, yəni ki, biz heç bir qanuna məhəl qoymadan, yəni bütün dünyanın tanıdığı qanunlara da məhəl qoymadan öz vətəndaşlarımıza qarşı olan hüquqlarını hər sahədə pozmağa hazır. Yəni bundan çəkinmirlər də. Mənə gəlir ki, bu baxımdan ruhdan düşmək lazım deyil. Çünki niyə görə biz onlara, biz dedikdə, yəni cəmiyyət onlara belə bir şans verdi ki, yəni biz qanunsuz mitinglərə getmədik. Çünki niyə getmədik? Biz bu dəfə olaraq hökumətin çıxartdığı qərara yəni saygı göstərək idi. Amma o saygısızlıq bir də olarsa, vətəndaşlara qarşı o saygısızlıq olarsa, mitingə icazə verilməzsə, həqiqətən də insanlar öz konstitusiyal hüquqlarını bərpa edib, bu icazə belə yatsa... Razılaşdırılmış, bəli, razılaşdırılmış vəzirmiş. Yəni ki, biz sizə bildirik ki, biz bu mitingi eləyirik, biz etirazımızı bildiririk. Əgər buna məhəl qoyulmasa, mənə elə gəl ki, bu kütləri şəkildə insanlarımızın ziddiyyətinə səbəb olacaq. Ziddiyyəti şəkildə də olan mitinglər üstə necə, yəni qoşudur, ölkələrimizdə də bizə məlumdur. Necə fəsadlar olur, necə, yəni olur, mənfi cəhətlər olur. Ona görə də dövlət, necə deyərlər, o papağın qarşısına qoyub fikirləşməlidir ki, dövlət də dedim hakimiyyət. Papağın önünə qoyub fikirləşməlidir ki, insanlara saygı göstərmək. Yəni, heç uyğun gəlmir. Bir tərəfdən deyirlər ki, biz məsələn şahid əhlərin qəbul eləmək, belə bir adımlar atırıq, falan eləyirik. Olmazdı ki, bu olmamışdan, yəni 19-cu mitingdə bu insanlar etirazı bildirməmişdən bu adımlar atılsın. Təşəkkür. Yəni, deyirlər ki, güvə hökumətə xəbər olmayıblar. Yalandı, cəzə verin. Cəzə verin, onunla bağlı mən öz fikirlərimi deyim. Bizim izləyicimiz çox maraqlı bir detala toxundu. Bugün mənim əldə etdiyim məlumata görə bəzi məşğulluq idarələrindən də zəng edib, mitingə gedən insanlardan soruşurlar ki, ora niyə getmişdiniz, nə probleminiz var idi, iş axtarırsınız, gəlin sizə iş təklif edək, işi olmayanlar da işsiz kimi qeydiyyata almaq istəyirlər. Bu, əlbəttə ki, bir hiylədir. Bunlar çalışıblar, insanlara iş verən olsaydılar, bu zamana qədər verərdilər Azərbaycana. Son 10 ildə 150 milyard pul daxil olub və bu qədər pulun müqabilində Azərbaycanda nəinki özləri normal iş yerləri açırlar. Hətta kənarda bir kapital olub, ölkəyə gətirib iş yeri açan bizim sahibkarlara da problem yaradıblar. Öz gücü ilə müəyyən bir müəssisə, təşkilat yaradanlara da problem yaradıblar ki, onlar məcbur olub, öz qapılarını bağlayıb, baş götürüb qonşu ölkələrə bizneslərini daşıyıblar. İndi bunlar məşğulluq idarələri ilə insanlara zəng edirlər. Yalanlar insanlarda ümid yaratmaq istəyirlər ki, növbəti mitinglərinə insanlar çıxmasın. Bu bir hiylədir, heç kim buna inanmamalıdır. Əlbəttə ki, mənim iki əlim də göydədir, arzulayıram, çox arzulayaram, çox istəyərəm ki, Azərbaycan hökuməti doğrudan da belə bir xətt tutsun, doğrudan da bir qərara gəlsin ki, bəsdir bu insanları bu dərəcədə incitmək olmaz, onlara bu dərəcədə işgəncə, hörmətsizlik vermək olmaz, göstərmək olmaz, onlara iş vermək lazımdır, iş yerləri açmaq lazımdır, hüquqlarının bərpasına kömək etmək lazımdır, qanunları işlətmək lazımdır. Çox istərdim ki, bunu yetsin, Azərbaycan hakimiyyəti gec də olsa bunu yetsin, amma inanmıram. Kim inanırsa, zəhmət olmasa zəng edib məni də inandırsın, başa salsın ki, yox, hakimiyyət bunu səmimi qəlbdən edir. Sadəcə bunlar mitinglərə çıxan insanlarda
bir saxta ümid yaratmaq istəyirlər ki, bax sizə işdə tapılacaq, problemləriniz də həll olacaq, yetər ki, mitinglərə getməyin. Bir tərəfdən polis vasitəsilə, kütləvi informasiya vasitələrində apardıqları təbliğatla insanlara hədə gəlirlər, qorxuzmaq istəyirlər. O bir tərəfdən də məşğulluq idarəsi və başqa qurumlar vasitəsilə insanlara jest edirlər ki, sizə iş verəcəyik, işsiz kimi qeydə alacaq, belə kömək edəcəyik. Bunlar hamısı, özür istəyirəm, 19 yanvarın yaratdığı yeni siyasi gerçəkliklərdir. Bizim izləyicilər bir çox şərhlər yazıb, mən istəyirəm ki, onlarla da sizə tanış edeyim. Sualımız belədir ki, polis zəngləri xalqımızı qorxuda bildimi, yoxsa yox? Bununla bağlı bizim izləyicimiz Niyazi Abdullayev yazır ki, qorxu nə deməkdir? Bizim Qarabağ kimi dərdimiz, problemimiz var. Qorxaq insanlar sabah Qarabağı necə azad edə bilər? Yəni, Niyazi bəyin yazdığı şərhdən belə bir qənaət yaranır, təəssürat yaranır. Daha bir izləyicimiz Səxavət Hüseyni isə yazır. Çox təsirli bir qeyd yazıb ki, evində uşağı az olan, uşağına çörək verə bilməyən insanı heç bir polis zəngi qorxuza bilməz. Heç bir polis zəngi qorxuza bilməz. Görün, Azərbaycan insana nə yerə gəlib çatıb, Azərbaycan kimi sərvətləri bol olan, iqtisadi cəhətdən əlverişli bir regionda yerləşən ölkə uşaqlara yemək tapmaq problemindən üz-üzə qalan insanların ölkəsi, belə bir ölkədir. Və mən çox istərdim ki, əziz izləyicilər, biz bu mübarizəni, bu mitingləri, bu hakimiyyətə qarşı olmanı təkcə kasıbların mübarizəsi kimi qəbul etməyək. Bəli, kasıbların, imkansız insanların ehtirazları başa düşüləndir, onların qəzəbi çox aydındır hər birimiz üçün, amma bu bizdə belə bir səhv təəssürat yaratmamalıdır ki, güya varlılar xoşbəxt. O məşhur filmdə deyildiyi kimi, Azərbaycanda varlılar da avlayır. Siz öz şəxsən tanıdığınız, münasibətiniz olduğunuz az imkanlı dostlarınızla, tanışlarınızla danışa bilərsiniz. Onlar da məmnun deyil. O baxımdan məmnun deyir ki, birincisi onları, onlardan polis daha çox rüşvət alır, məhkəmə daha çox rüşvət alır, başqa orqanlar daha çox rüşvət alır, icra hakimiyyəti bir tədbir olanda onlardan pul alır, Heydər Əliyev fonduna bir pul alırlar, onları daha çox şərləməyə meyilli olur polis və digər orqanlar. Çünki bir həsir, bir Məmməd Nəsir olan kasıbın şər atıb, neyəcəksən, ondan nə qazana biləcəksən, uzaqbaşı göndərəcəksən, həbsə gedəcək. Amma yastığının altında müəyyən bir məbləğ olan adama şər atmaq biraz onlar üçün həm cəlb edicidir, həm də gəlirli bir şeydir. Çünki bilir, ondan pul alacaq. O baxımdan varlı insanlar da bizim ölkəmizdə xoşbəxt deyil. Varlı insanlar da narahat deyil, narahatdır, rahatlıq içərisində deyil. Və xüsusən o varlı insanlar, imkanı olan insanlar vicdanı itirməmiş, mənəvi dəyərlərə malik insanlardırsa, o insanlar necə ətraflarında bu dərəcədə maddi problemlər içərisində çırpınan, dərmanını ala bilməyən, xəstəsin sağalda bilməyən, universitetdə, orta məktəbdə təhsil alan övladına geyin, keçin ala bilməyən, çörək ala bilməyən ətrafındakı insanları görəndə ürəkləri olanı sizcə parçalamır? Necə onlar rahat ola bilərlər? O baxımdan əmin olmalıyıq ki, bu hakimiyyət hər kəsi sıxır, hər kəsin başının bərasına dönür. İqtisadçıların hesablaması var. Azərbaycanda yalnız 40 min ailənin güzaranı xoş keçir. O neftdən gələn gəlirlər onlara 100% satır. Onlar hüquqdan kənardadırlar, qanunlardan kənardadırlar. Bu hökumətin yağbal içərisində qoruğun insanlardır. Qalan 9 milyondan artır insan bu rejimin məngənəsi arasında əzilir, təqib olunur, işgəncələrə məruz qalır, şərlənir və s. hüquqlar pozulur. Əzizləyicilər, bir daha xatırladım bir vacib informasiyanı. Bizim siz izlədiyiniz bu proqram növbəti gün Turan televiziyasının efrində olur. Yəni, kim ki telekanal vasitəsilə biz izləyəcəksə, bilsin ki, bu yayın canlı deyil. Yəni, indi biz YouTube və Facebook-da canlı yayındayır.
canlı müzakirələr aparılır. Amma televiziyada bir gün sonra gedir bu proqram. Ona görə kim ki televiziyada izləyir, onlar bizim WhatsApp nömrəmizə zəng edib efirə düşməyə çalışmasınlar. Çünki o zaman artıq bizim proqramımız bitmiş olur. Amma YouTube və Facebook-da izləyən hər kəs elə indi də bizim efirimizə zəng edib fikirlərini bildirə bilər. Mövzumuz polis zəngləri xalqımıza qorxuda bildimi? Mitinglər arasındakı məsafə bizim ruhdan düşməyimizə səbəb olmalıdır, yoxsa daha yaxşı səfərbər olub kütləvi şəkildə izdihamla növbəti mitingə çıxmağımıza. Alo, eşidirik sizi, buyurun. Alo. Bəli, buyurun xanım. Axşamınız xeyir olsun. Natiq bəylə görüşəm, görəmi mə? Bəli, bəli, efirdəsiniz. Sizi indi izləyicilərimiz də izləyir. Sizin daimi izləyiciniz Ruhiyyə Ocaqlı kimi şeydə? Buyurun Ruhiyyə Ocaqlı. Şimdi mutluq ki, hükümət mediklərin arasında ardıcılığını pozmaqla əksinə daha hissetti. Milləti daha da əsəblərini pozdu. Ne etsə də artıq bu hükümətdə qala bilməyəcək. İnşallah biz də bir daha daha böyük gözlədiyimizdən də artıq dərəcədə mediklərə çıxıb meydanları dolduraraq bu səfər həqiqətən istifasını tələb etməliyik və onlara nail olmalıyıq. Ruhiyyə xanım, şəxsən tanıdığınız, münasibətdə olduğunuz insan varmı ki, məsələn, polis onları çağırıb, danışdırıb, amma o insan daha da, belə deyək, növbəti aksiyalarla bağlı daha da qərarlı olur? Söyləyirəm, bizim qovunlardan bir-iki nəfər çağırlar, hətta işlə sizi təmin edəcəyiz deyiblər ki, nə işi bilirsiniz də çox gülməli vəziyyətdə bir də ayda 150-200 manatla maaş vermişlər. Mitingə getdiyinə görə, elədim mi? Getmiş, bizimkilər də mitingdə olmuş. Amma siz mitingdə getməyin demişlər. Eşidirsiniz mi, əziz izləyicilər? Deməli insanları zəng edib, onlara deyirlər ki, sizə iş verəcək. Təki mitingə getməyin. Yoxluyun. Azərbaycan müxalifəti imkan yaradacaq, çoxlu mitinglər olacaq. Alışverd vermişlər. Təşəkkür edirəm. Rica edirəm. İyi yayınlar. Sağ olun. Əziz dostlar, mən bir məsələ ilə də bağlı bildirmək istəyirəm. Çox xahiş edirəm ki, WhatsApp nömrəmizə mesaj yazmayın, çünki mən yayımı apara-apara o mesajlara cavab verə bilmirəm, amma zəng etmək imkanınız var, zəng edib sözünüzü deyə bilərsiniz. Əziz izləyicilər, bugün bizim efirimizə zəng edənlərdən bir çoxu 2 fevralın Gənclər Günü olduğunu qeyd elədi, bununla bağlı fikirlərini dedi. Mən də bilirəm ki, bugün rəsmiyyətdə Gənclər Günü kimi tanınır, amma mən heç də təsadüfi deyil ki, o günü xatırlamadım. Niyə? Çünki bu bayram Gənclər Günüdür və Heydər Əliyev tərəfindən icad olunub, təqvimə salınıb. Amma Azərbaycan hakimiyyəti gənclərə divan tutan bir hakimiyyətdir. O necə gənclərin təsirini çəkə bilər, onlar üçün gün müəyyən edə bilər. Azərbaycan şairi Ramiz Rövşənin bir qoca canavar şeiri var. O şeirin yadımda qalan bir bəndin istədiyim. Deyir ki, nə qədər deməyə min yalan var. Nə qədər yeməyə min cavan var. Nə qədər səndə diş, bizdə də can var. Ye qoca canavar, canavar qoca. Ramiz Möhşən bunu deyirlər o vaxt Heydər Əliyevə yazıb. Bilmirəm, kimə yazıb, yazmayıb. Amma bu hakimiyyətə çox yaxşı yapışan bir şeirdir. Deyir ki, nə qədər deməyə min yalan var. Nə qədər yeməyə min cavan var. Nə qədər səndə diş, bizdə də can var. Ye qoca canavar, canavar qoca. Bu qoca, yalquzaq hakimiyyət, canavarlar bizim gənclərimizə, gənclərin o şövqünə, ehtirazına düşmən kəsilir, qənim kəsilir, onları yiyir, həbsxanaya atır, onların həyatlarını uğurlayır. Belə bir hakimiyyət necə gənclər günü keçirə bilər, necə gənclərimizin təəssübünü çəkə bilər? Azərbaycan gəncliyi bugün sərgəndan qalıb. Bir çoxu imkansızlıqdan təhsil ala bilmir, ailə qura bilmir, ailə quranların ev problemi, təhsil alanların iş problemi. Mənim tanıdığım 2-3 təhsil alan, magistratura təhsil olan, aspirantura təhsil olan gənclərimiz var. İş tapa bilmirlər, razıdırlar ki, başqa ölkələrə gedib
fəhlə işləsinlər. Mən fəhlələrimizi, o zəhmət adamlarımızı aşağılamaq üçün demirəm. Sadəcə bir insan ömrünün 6 ilin, 7 ilin, 8 ilin təhsilə veribsə, o niyə gedib fəhlə işləməlidir? Könlü istəyərsə gedib işləsin, amma nalazlıqdan niyə görə bu adam gedib fəhlə işləməlidir? Mənim təhsilli tanıdığım şəxsən insanlar var, güya işləyirlər. Amma and içirlər ki, 14-15 saat işləmək məcburiyyətindədirlər gün ərzində. Ən yaxşı halda 12 saat. Bilirsiniz bu nə deməkdir? 150 il bundan əvvəl bəşəriyyət qalxıb 8 saatlıq iş tələb edirdi. Yəni, dedilər ki, normal insan 8 saat işləməlidir. Yəni, 8 saat işləməklə sutkanın qalan hissəsini özünün inkişafına, ailəsinə, istirahətinə həsr eləməlidir. Artıq Avropa və dünyanın qabaqcıl ölkələri o yerə gəlib çatıb ki, 8 saat yox, 6-7 saat iş günləri var. Yəni, gün ərzində 6-7 saat işləyir Avropada insanlar. Bizim ölkəmizdə isə gün ərzində 12-14 saat iş tapanda insanlarımız sevinir, gənclərimiz sevinir. Uzun illər işləyən, 40 il, 45 il işləyən insanlarsa təqaüdə çıxanda qəpik quruşa möhtac qalır. Onlara verilən təqaüd heç dərmanlarının nədir? Kommunal haqlarının borcun gücləri deyir. Belə bir ölkə ola bilməz. Belə bir ölkədəki şərait hər birimizi narahat etməlidir. Varlısın da, kasbın da, müəllimin də, fəhləsin də və mitinglər də bu səbəbdən keçirilir. Mitinglərin önəmini başa salmaqdan ötürü artıq məncə uzun-uzun danışmaq insanın özünə əziyyət verməsidir. Mənim çənəmə, sizin isə qulaqlarınıza əziyyət verməsidir. Artıq bircə mitinglə biz hər birimiz praktiki əyani olaraq gördük ki, Azərbaycan hakimiyyəti xalqın müqamətin gördükdə, meydanda dik duruşun gördükdə onunla hesablaşmaq məcburiyyətindədir. Şəhid ailələri 3 ay Bakı küçələrində süründürüldü fiziki və mənəvi mənada. Polis onları hətta həbs etdi. Neçə şəhid övladı var idi ki, gəlib atasının qan pulusunu tələb elədiyinə görə polislər onları həbs eləmişdilər. Rüşvayçı, xəcalətli bir hadisə idi. Azərbaycan deputatları o insanlar haqqında deyirdi ki, siz təxribatçısınız, sizi bura öyrədib göndərən var. Amma nə oldu? Bircə mitinqdən sonra İlham Əliyev onların hər birinin yox, müəyyən bir hissəsini qəbul edib, cəmiyyətə şəhidin təəssübün çəkən rəhbər kimi obrazını təqdim etməyə çalışdı və dedi ki, onların pulları da veriləcək. Bir mitinglə, əhalimizin 0,2%-nin iştirak etdiyi mitinglə biz buna nail olduq. Mehman Hüseynova qarşı cinayət işi qaldırılmışdı. Bircə mitinglə o aradan qaldırıldı. İndi başqa məsələlərə əl atmaq istəyirlər. Artıq gördüyünüz kimi məşğulluq idarələri insanlara zəng edib iş təklif edir. Və bizim izləyicimiz çox yaxşı dedi. Dedi ki, bugün indi polis zəng edir, mitingə gedənlərdən soruşur ki, niyə gedib sonra, nə problemimiz var? Nə dərdiz, nə səriz var. Və izləyici də deyir, bəyəm, siz o dərdsəri müxtəlif dövlət orqanları qarşısında qaldıran insanları, dəyənəkləyən, onları qovan, həbs edən insanlar deyildinizmi? Azərbaycan insanına bəyəm, dərdin deməyə imkan yaradıblar ki, və yaxud da dərdin deyən insanları eşidən var, biz bizim ölkəmizdə nə qədər adamlar gördüyü bu müddət ərzində ki, onlar şikayətləri eşidilmədiyinə görə, problemlərinə məhəl qoyulmadıqlarına görə canlarına qıydılar, özlərini astırlar, yandırdılar. Qarabağ qazimiz var idi, Zaur Həsənov. Bu hakimiyyətin ən böyük məmurlarından biri bu, Həmkarlar İttifaqının rəhbəridir. Prezidentin köməkçisi Əli Həsənovun da qohumu. Onun ofisinin qarşısında gəldi, od vurdu, özünü yandırdı dekabrda 2012-ci ildə. Niyə? Çünki adamın mülkün əlindən almışdılar, dəfələrlə şikayət etmişdi, məhkəmələrdə süründürmüşdülər o qazimizi, çox sayılı övladları var idi. Nəhayət insan təngə gəlib özünü yandırdı. Təkcə Zahar Həsənov deyil ki, o qədər bu problemlər üzündən üzbəüz qalan, dərdini deməyə ünvan axtarmayan və yaxud da dərdini dediyi ünvanda təhqir olunan, alçaldılan nə qədər insanımız canına qoyub, xəstəlik tapıb, şəkər olub, infarkt olub.
Yəni bizim ən böyük problemimiz odur ki, Azərbaycan hakimiyyəti insanları dinləmir. Onların dərdinə dərman eləmək cəhənnəm. Onları eşitmək belə istəmir. Ehtinassız münasibət göstərir. Nə qədər şəhid ailələrinin biz sözünü işitmişik, deyib ki, biz problemdən şikayətlənəndə bizə dedilər ki, sənin övladı biz bəyəm Qarabağa göndərmişdik, ağlı var idi getməzdir. Bu, həmin insanların hakimiyyətidir, əziz izləyicilər. Bu cür insanlar məhz xalqın mütəşəkkil, təşkilatlanmış ehtiraz aksiyaları yerində oturda bilər. Onları çobud desək tərbiyələndirə bilər. Yoxsa bunlar öz başlarına qalmaqla vicdana gələsi, xalqdan hesablaşası deyirlər. Çünki siz onları seçməmsiniz ki, seçməmiş ki, nə biz, nə siz, heç kim. Onlar Məzahir Pənahovun sehirli çubuğu vasitəsilə seçki qutusundan çıxıb gəlib parlamentdə, prezident kürsüsündə oturan adamlardır. Və məhz xalqımızın ehtirazı, davamlı mitinglər və bu mitinglər səliqəli, təşkil olunmuş şəkildə, qanun çərçivəsində keçirilməklə və yəni pərakəndə, xaos şəklində yox, ardıcıl təşkil olunmuş, qətnaməsi bəlli, təşkilatçı bəlli şəkildə keçirilməklə nəticələrə nail ola bilərik. Burada bizim izləyicilərimizdən biri yazıb ki, mitinglərin keçirilməsinə mən də tərəfdaram, çox istəyirəm, amma bircə narahatlığım var ki, Azərbaycan Liviyanın gününə qalmasın. Bilirəm ki, bəzi izləyicilərdə belə bir narahatçılıq var. Çünki Azərbaycan hakimiyyətinin uzun illərdə belə təbliğat aparır ki, bu müxalifət Azərbaycanı Suriya, Liviya, İraqa filana döndərmək istəyir. Əziz dostlar, mən hazırda Fransada yaşayıram və mənim ətrafımda sizin sadaladığınız ölkələrdən çoxlu müəllimlər, ziyalılar, həkimlər var. Mən onlarla həm söhbət olam və bunu siz də bacararsınız. İndi internet dövrüdür, bir dil qabiliyyətiniz varsa istənilən, sadalanan ölkədə ağlı başında olan insanları danışdırıb real vəziyyəti öyrənə bilərsiniz. O ölkələr ona görə bu xaldadır ki, orada da məhz İlham Əliyevin etdiyi səhvləri edirdilər. Necə edirdilər? İstər Hüsnü Mübarək, istər Qəddafi, istər Bəşər Həsəd, istər o Tunisin rəhbəri Ben Ali mitinglərin qarşısını almış. 40 illər idi ki, xalq fövqəladə hal vəziyyətində yaşayırdı. Etiraz edən insanları həbs edirdilər, zindanlara salırdılar, zindanlarda işgəncə verirdilər. Qanmırdılar, dərk eləmirdilər ki, insan etiraz edir. Bu etirazı eşitmək lazımdır və imkan yaratmaq lazımdır ki, bu etirazı sivil şəkildə insanlar meydanlarda desin. Çox normal bir hadisədir. Sadəcə bunlar panika içərisindədirlər, bizim hakimiyyət. Panika içərisindədirlər, bilmirlər ki, bu xalqın qəzəbindən qurtarmaqdan ötürü hansı yalanları əl atsınlar. Bir daha təkrar edirəm, Suriyada, Liviyada, İraqda və digər başqa o cəhənnəmi xatırladan ölkələr məhz ona görə bu halda qaldılar ki, orada uzun illər cəmiyyəti eşitmədi hakimiyyət. Etiraz edənlərə şərait yaratmadı, etiraz edənlərin ağzın yummağa çalışdı və buna görə də axırda o yığılmış qəzəb vurdu, dövlət sistemində dağıtdı, cəmiyyəti də dağıtdı. Biz bunu olmasın istəmiriksə, birinci hakimiyyətə bunu dərk elətdirməliyik ki, ay insanlar, şərait yaradın, bu müxalifət, bu etiraz edən insanlar sivil şəkildə gəlsinlər, mitinglərin keçsinlər, tələblərin qoysunlar, o tələblər qanuni tələblərdir, heç kim konstitusiyadan kənar, beynəlxalq qanunlarla ziddiyyətə düşən bir tələb qoymur ki, çox sadə tələblər qoyur. Deyir ki, siyasi məhbusları azad edin, normal məhkəmə hakimiyyəti yaradın, rüşvəti yığışdırın, insanları təhqir etməyin, buna cavab verin, bunları eşidin və imkan yaradın ki, insanlar çıxıb bunu dilə gətirə bilsinlər. İnsanları vadar eləməyin ki, onlar ürəkləri ilə boğuşsunlar. Axı bir gün bu məsələ partlaya bilər. Necə ki, digər ölkələrdə partladı. Bax, ona görə mənim indi hakimiyyətə xüsusi bir sözüm yoxdur. Mənim dediklərimi onların imkanı var ki, əllərinin altındakı alimlərlə, tədqiqatçılar vasitəsilə öyrənsinlər. Mənim sözüm xalqımızadır. Xüsusən o insanlara ki, narahatdırlar ki, bizim ölkədə birdən bu mitinglərdən sonra o adı çəkilən ölkələrin vəziyyətinə düşsünlər. Xeyr, əksinə biz mitinglərə nə qədər ara versək, nə
Nə qədər Azərbaycan hökumətinə şərait yaratmağa imkan versək ki, miting edənləri boğsunlar, əssinlər, həbsə atsınlar və ölkəmizdə mitinglər olmasın və güya bununla ölkəmiz fərəzan günə çıxacaq, yaxşı bir günə çıxacaq. Bu yalandır, bu əsassız bir fikirdir, heç bir elmi dayağı yoxdur. Əksinə, cəmiyyət susdurulmağa məcbur edəndə, onun fəryad edən dilləri boğulmağa, yumulmağa məcbur ediləndə sosial fəlakətlər, kataklizmlər olur, partlayışlar olur. Biz o partlayışlara imkan verməmək üçün məhz təşkilatlanmalı, müxalifətin fəaliyyətini ciddi izləməli, onlara dəstək verməli və elan edilən məramı, məqsədi bəlli olan aksiyalara qoşulmalıyıq. Mənim sözüm bu qədər əziz izləyicilər, mən sizinlə xudahafizləşirəm. Sağlıqla qalın, görüşənə qədər.